Şia aliminin etrafını deyim, hətta biləsən ki, özümüzdən demirik. Məsələn, Muhsin Əl-Əmin Şia alimidir. Muhsin Əl-Əmin Ə'yanu Əş-Şi'a kitabında deyir ki, Bəyə'əl Hüseynə min əhlil İraq 20.000. İmam Hüseynə İraq əhli, 20.000 İraq əhli küfərlər beyət etdilər. Qadəru bihi, sonra satqın çıxılar. Xain. Və xaracu aleyhi, ona qarşı çıxdılar. Və qataluhu, və öldürdülər. Bu etiraf yoxsa yox? Bu etirafdır. Açıq aydın şəkildə etiraf edir. Kim? İraq cəmaatı. Gəl deyənlər. Sənə beyət etmişik, yaxud beyət edəcəyik, məktub yazanlar, himayə edəcəyik, belə olacaq. Biz sənin şiyələrini, tərəfdarlarını bir halda ki, Yezidə beyət etməm. Gəl, biz sənə beyət edəcəyik. Minlərlə insan. Onlar öldürdülər. Həmin ərəb dilli saytda elə buna oxşar cümlə qoyulub. Ə'yan-ı Şia kitabında bu qeyd olunub. Yəni bu hissəni oxuyur, bundan əvvəl, bundan sonra nə deyilib, heç nəzər də salmır. Biz həmin Vəhabiyyə məsləhət görərdik ki, heç olmasa kopyalayanda da həmin kitabları tap, bir səhifə əvvəl, bir səhifə sonra oxu gör ki, alim nə demək istəyib, kimin sözünü nəql eləyir, kontekstdən çıxardıb özünüzə lazım olan hissəni qeyd etməyin. Bu elmi xəyanətdir, bu yalandır. Uzatdığınız saqqaldan, oxuduğunuz elmdən utanın. Baxın, bu kitabın həmin bu cümləsində hardan anlaşılır ki, bu çağıranlar şiədir. Bəli də deyir ki, İmam Hüseynə 20.000 nəfər beyət etdilər. Xəyanət etdilər, qarşı çıxdılar və öldürdülər. Harda bu alim deyib ki, bu şəxslər şiə olublar? Bu bir. İkincisi, həmin alim həmin kitabda Ə'yan-ı Şia kitabında Seyyid Muhsin Əl-Əmin həmin kitabın 1-ci cildinin 585-ci səhifəsində Təhqiq Həsən Əl-Əmin həmin kitabda deyir ki, Əqulu, mən deyirəm, Həşə lillahi ən yəkunəl-ləzinə qətəluhu şi'atuhu. Deyir, Allaha pənah, haşa, belə ola bilməz ki, onu öldürənlər onun şiyələridirlər. Bu mümkün deyil. Bəlil-ləzinə qətəluhu, bəlkə onu öldürənlər, bə'duhum əhlu təmə'in, lə yərci'u ilə din. Bəzisi tamah əhlidirlər, dinə qayıdan adamlar deyildilər, tamahkar insanlar idilər. Və bə'duhum əcləfu əşrarin, bəziləri şər insanların ən öndə gedənləri idilər. Və bə'duhum ittəbə'u rüəsəəhum əlləzinə qədəhum hubbud dünya ilə qitalihi. Bəziləri də öz başçılarına tabi olmuşlar, hansılar ki, dünya məhəbbəti onları İmam Hüseynin qətlinə apardı. Sonra görün nə deyir? Deyir, وَلَمْ يَكُنْ فِيهِمْ مِنْ شِعَتِهِ وَمُحِبِّهِ أَحَدٌ. Onların içində bir dənə də olsun şiə və də muhib yox idi. Şiə muhibdən yuxarı dərəcədir. Muhib yəni sevən. Şiə yəni muhibdən yuxarı dərəcə. Əhədun. Nəfi cümləsində nəkərə gəlib əhədun. Deməli, ümumə dəlat edir. Bir nəfər də belə aralarında şiə və muhib yox idi. Əmmə şiətuhul muxlisunə fəkənu ləhu ənsarən. Amma muxlis şiələri, həqiqi şiələri onun ənsarı idi, ona kömək eləyənlər idi. Baxın, bunu da deyin də, heç olmasa. Orada gətirmirsən, heç söz və dəlalət də yoxdur o cümlədə. Heç olmasa deyəndə bunu da deyin.